Salam, dəyərli Hüseyin TV izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən müstəqil jurnalist Orxan Ağayevdir. Süleyman Süleymanlı istinadən Mehriban Əliyeva uşağa qalıb. Bəli, bu necə olub, təhərrüatları ilə sizə çatdırmağa çalışacaq. Düğünləri isə Mehriban Əliyeva ortalıqda görsənmir. Yadınıza gəlirsə, düz. Bir ay bundan əvvəl İlham Əliyev Putinin yanına getmişdir Moskvaya və Moskvada Vladimir Putin İlham Əliyevə deyib ki, o uşaq məndəndir, çaşıb onu götüzdürərsən. İlham Əliyevə isə Vladimir Putin cavabında isə o uşağı hamıdan çox sevməlisən. Sən onu öz balan kimi qayğısında dayanmalısan. Bəli, Mehriban Əliyeva heç bir tədbirlərə qoşulmur. Mehriban Əliyeva Azərbaycanı həqiqətən də sözün əsl mənasında biabır eləməyə də davam edir. Bu isə Azərbaycan xalqına ləkədir. Bu isə azərbaycanlıların başını aşağı salmaq deməkdir. Çünki vitse prezidenti dırnaq içində belə olan prezidentə hansı gündədir? Ya məmurlara hansı gündə olmalıdır? Əziz azərbaycanlılar. Bu, Süleyman Süleymanlıdan aldığımız informasiyadır. Biz ona istinadən bu xəbəri yayırıq. Bəli, əgər Mehriban Əliyeva həqiqətən də hamilə deyilsə, buyursun, özünü sübut eləsin, buyursun, efirlərə çıxsın. Biz də görək ki, həqiqətən də bu qadın hamilə deyil. Bilirsiniz ki, dünya statistikasında 80 yaşında insanlar da, yəni, ana ola bilirlər. Yəni, Mehriban Əliyeva isə Putinlə isti münasibətləri var. Sarkozi ilə də olub, Lukashenko ilə də olub, indi də Putinlə. Allah öz Azərbaycan xalqına yardımcı olsun. Məndən bu videonu paylaşmaq, sizdənsə inanıb inanmamaq. Buyurun, kim inanırsa şərhlərdə yazsın, inanmayanlar da şərhlərdə yazsın. Bəyənin və paylaşın ki, daha çox insanlar bu xəbərdən məlumatlı olsunlar.